Hər vaxtınız xeyir olsun, Ümid Televiziyasının dəyərli izləyiciləri, xəbər saatı efirdədir. Bugünkü xəbərimiz Lerik rayonunun Qələbin kənd sakinlərinin Ümid TV-yə müraciətindəndir. Sakinlərin müraciəti əsasında əməkdaşlarımız həmin kənddə olublar. Qələbin kəndində gördüklərimiz bizə qədim dünya tarixindən oxuduğumuz ibtidai icma quruluşunu xatırlatdı. Bu kənddə yaşayan sakinlərin sosial problemlərini dilə gətirməklə bitmir. Sanki bu kənd sakinlərindən rayon rəhbərliyinin xəbəri belə yoxdur. Elə isə ailənin dərdini özündən eşidək. Aslında Bakıdan. Amma orada dedilər, nətər lazımdır, köməklik sizə göstərərik. Amma biz gəldik bura, heç bir köməklik olmadı bizə. Heç olmasa yoldaşım bunlarla danışanda bir telefonun rəqəmini basıb danışa bilsinlər. Bunlar Rövşən müəllimlə danışdılar, Rövşən müəllim dostum tipi, mən o köməklik göstərərəm. Gələcəyi qoyur, hamısı bu varam, xəstəliyi tapmaq olur. Pul mənim cibimdə açıq-açığına apardılar. Polislər tutdu, sonra bıraxdım, əmiyyətlidir. Köməklik yox, pişdi. Sonra burada oxuyan uşaq bu sürünün içində necə oxuyacaq? Gələk bir evdə bir səliqəli olsun ki, uşaq keçsin, oxuyan uşaq o bir evdə oturub oxusun. Bilmək olmaz, bunların gələcəyi taliyi necə olacaq? Qarşımızdakı Əliyaşan xanın qucağındakı uşağı görür, görür əynində ayaqqabısı, paltarı, yəni çox xahiş edərdim. Kimin nəyə imkanı çatırsa, geyimə, ərzaq məhsullarının nəyə imkanı çatırsa, gələn həftə biz çalışacaq bu ailəyə bir də gələk. Xahiş edərdim, bizə zəng eləyin, əlaqə saxlayın bu ailə üçün, bəzi şeyləri gətirək. Paltarları belə nimdaşdır, yaşdır, geyimləri. Çox xahiş edirəm. Yardımçı olaq bu ailəyə, həm evlərini təmir etməyə, həm övladlarına dəstək olmağa. Yox, əgər rayon rəhbərliyi bu kənddən məlumatlıdırsa, o halda deyə bilərik ki, ölkə başçısının regionların iqtisadi inkişaf proqramına əsaslanan tapşırıqları bu rayonda icra edilmir. Allahverən qardaşın əlində məktublar var, müraciətlər var. Bir çox məsələlərə, bir çox dövlət idarələrinə müraciət edib. Xarş edərdim, vaxta məlumat verərdiniz mütil vizasına. Vaxtında məlumat, yəni mən nə qədər başlıqca göndərmişəm ki, bunlar başlıqları mənə üçün gətirilmiş, göndərmişdilər. Deyirlər ki, bizdə imkan yoxdur ki, sizə köməcad edək. Ara ünvanlanmışsınız məktubları, onu da söyləyin. Rayon icra başçına göndərmişəm, üçdə var. Sonra Bakıda sosial yardım idarəsində göndərmişəm. Prezident aparatında göndərmişəm. Yəni, bütün bu idarələrdən sizə bir cavab gəlib ki, gəlib. Gəlib ki... Hamısından cavab gəlib. Bəli, gəlib. Buyurun, cavabı deyin bizə. Cavab odur ki, biz şəhid ailələrə kömək eləyirik. Onlar üçün yerdə şəraiti quraşdırırıq. Bir də xəstələrə. Bir də xəstələrə, siz üçün şərait qura bilməyiniz. Bəs rayon rəhbərliyinin vəzifəsi nədir? Hansı işlərlə məşğuldur ki, rayonda insanların sosial durumu ağır vəziyyətdədir? Elə isə gördüklərimizdən danışaq. Başlayaq Qələbin kəndinin təhlükə saçan yollarından. Bu yollarda məcburi sükan arxasına iləşən sürücü və sakinlər hər gün ölümlə üz-üzədirlər. Kəndin təhlükəli yolları bu kətdə yaşayan insanların səfalət içində yaşadığından xəbər verir. Bax elə bu ailənin acınacaqlı durumu qənaətimizi sübuta yetirir. Xoş gördük sizi. Xoş gəlmişsiniz. Bax bu yollarla gəldik, çətinlik də olsa gəldik, çıxdıq. Neçə ildir bu kətdə yaşayırsınız? Biz bu kətdə, kəndin çox qədim tarixi var. Qələbin kəndində yaşayıram mən. Körpüdür, qardaş. Körpü çaydan qışda keçmək mümkündür. Maşınlar qalır bu yüzdə, o yüzdə. Mümkündür. Bizə xahiş edirəm sizdən. Bizim səsimizi çatdırın. Elə bizə bir də körpü bizə mümkündürsə qursunlar. Gəliş-gediş çox çətinləşir, qardaş. Sağ olun, Allah sizdən razı olsun. Rayonun mərkəzi ilə necə əlaqə saxlayırsınız? Qışda yəni gediş-gəliş varmı kəndə? Yoxdur, qışda gediş-gəliş yoxdur. Ancaq telefonla, mobil telefonla gedişə yollar qaldı, mümkündür keçmək. Maşın yolu bağlanır. Kətdə nə qədər sakin yaşayırlar hazırda? Ardaca 35 nə var, 35 ev var. 35 ev var kənddə, məktəb var da kənddə? Məktəb var, natamam 9-cu sinifəcən, natamam məktəb var. Natamam məktəb var kənddə. Nə qədər uşaq təhsil alır o məktəb? Ardaca bir 60 nə var, 60 nə var uşaq təhsil alır, 60-da yuxarıdır. Bu yollar elə əzəldən belə olubdur, yəni? Əzəldən bundan da 5 mətər idi. Genə də şükür olaq, bu yol bir tələkə düzəltmişik. Birinci biz əlnə bu yol düzəltmişik. Hərəmiz 100 metr, 100 metr. Kənd camadı yığışıb, 100 metr, 100 metr bu yolu Lapatkan alaşmışıq. İnşallah, o gün olsun biz gələndə ümidimizi üzmürük ki, bu yollar düzələcək. Bax,
kənd sakini bizim dayımız deyir ki, bura körpü lazımdır. Ki körpü olsaydı yolları keçib getmək asan da olardı. Yəni ümidimizi üzmürük. Gedirik sizi kənd sakinləri ilə görüşdürməyə. Görək kənd sakinləri bizə nələr danışacaqlar bu kənd haqqında. Televiziya təşkilatlarıma öz minnətdarlığımı bildirirəm. Ona görə ki, bugünkü gündə, bugünkü vəziyyətdə Lerik rayonunun ən ucqar kəndinə bizə səs veriblər, səsimize gəliblər. Hörmətli prezidentimiz dünya səviyyəli, Türk dünyasının şahı Mehriban xanıma boy bilsin ki, bizi bırakmırlar, bizim ərzələri Lerikdən qoymırlar, gəlsin prezidentimizə çatsın, Mehriban xanıma çatsın. Biz ən ağır Lerikin ucqar kəndində yaşayırıq. Biz üçün zəlzələ deyib, bu təbii fəlakətdir. Bu insan taleyiyle oynamaq olmaz. Mən dövlətə 28 il qulluq müəllim işləmişəm, etmişəm. Fakt bax, mənim zəhmətim, mənim 55 yaşım var, zəhmətim bu qonşu eləməyib, Allah tərəfindən olunmuş zəlzələdir. Bu ya ev uçqun vəziyyətədir. Lerik rayonunun icra hakimiyyətinə və onun birinci müavini deyə fövqələrdə komissiyanın sədri Habil Məlikova dəfələrlə şikayət etmişəm. Bu barədə Respublika rəhbərliyinə fövqələrdə müraciət etmişdilər. Oradan gəldilər, mənim evimi birinci dərəcəli qeyd etdilər. Qeyd edəndən sonra getdilər, indi də gəlməyiblər. Mən gözləyirəm Respublikanın prezidentindən, aidiyyəti orqanlarından. Mənim də 3 dənə balam var. Mən hökumət üçün də işləmişəm. Özüm indi yaşlı adamam. Ev qazalı vəziyyətdədir, məcburam. İndi bir aydan sonra, 15 gündən sonra qar yağar. Mən hara gedəcəyəm? İşıq yoxdur kətdə. 69-cu ildə işıq xətti gəlib. Mən bir müəllim kimi deyə bilərəm, gəlin xətti yoxlayın. Görün xətti əgər 90-cı illərdən bəri bir dənə stolba varsa, hökumət mən necə İranda edam edirlər, yalan üstə uğurursa, məni də edam eləsinlər. Xayiş edirəm, mənə köməklə olsun, dövlətdən dəstək istəyirəm. Azərbaycanda aidiyyəti qurumlardan dəstək istəyirəm. Mən bu dağları ata bilərəm, Bakıda mənə qızıl da versələr, mənə yaşaya bilmirəm. Mən Lerikdə ölümüm də bu həyətdə çıxmalıdır, Lerik rayonunun torpağında çıxmalıyam. Xayiş edirəm, mənə köməkli olsun, evim barpa olsun. Diqqət sizə görə sağırız. Minnətdaram prezidentimizə, hörmətli birinci xanım, vitsiya prezident Mehriban Aliyevdən dəstək istəyirəm. Təşəkkür edirəm sizə. Lerik rayonunun Qələbin kəndindəyik, hal-hazırda sakinlərlə görüşdük. Avqust ayında Qələbin kəndində ayın neçəsi? 28-i zəlzələ olmuşdu və zəlzələdə 33 dənə sakin yaşayır, 33 ev var, bir 12-13 aşağısı ev zərər çəkib. İndi sakinlər özləri bu haqda məlumat versinlər, buyurun. Bu zəlzələ ilə bağlı bizim evimiz tam yararsız vəziyyətə düşüb. Körpə nəvələri, oğlum, Şahinin evidir, mən də məcbur bir yerdə yaşayırdı. Məcbur oldum, bir dənə daxma tikmişəm kəndin aşağısında, öz yoldaşımla düşmüşəm aşağı. İndi bu gəlinin qonşuda yaşayır. Yolda oğlum, vəziyyət pis yerdədir. Heç kimdə bizə yardım etsin. Siz bu haqda müraciət eləmişsiniz? Eləmişik rayon icra hakimiyyətində, Fevqalada, Bakı aidiyyəti qurumlarına bütün təşkilatda müraciət eləmişik. Bizə heç kim bir saracaq yoxdur. Bizə deyirlər ki, sizin eviniz köyünə tikilidir, çay daşdan və ki kərpicdən tikili evdir. Ona görə ki kərpic tikilən evə heç nə düşmür. Bəs biz nə tarihli? Biz bu vaxtda indi olanı budur da. Bizdə indi bu vaxtda armator olmayıb, kubik olmayıb. Biz çay daşdan və ki kərpicdən tikmişik. İndi dağlı baharda yaşayırıq biz. Ümid yerimiz yoxdur. Məsələ ilə bağlı əməkdaşlarımız rayon icra hakimiyyətinə getsələr də icra hakimiyyətinin mühafizə polisindən başqa kimsə olmayıb. Halbuki rayon icra hakimiyyətinə Ümid TV Azərbaycan kanalı olaraq əməkdaşlarımızın rayona ezam olunması barədə bir gün əvvəlcədən rəsmi müraciət göndərilmişdi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənabları mütəmadi keçirdiyi müşavirələrdə rayon icra başçılarına rayonun iqtisadi inkişafı ilə bağlı vətəndaşların sosial rifahının yaxşılaşdırılması şikayətlərinə baxıb tədbir görülməsinə dair tapşırıqlarını verir. Rayon rəhbərliyi bu tapşırıqları hansı səviyyədə icra edir? Rayon sakinlərini şikayətləməyə vadar edən səbəblər nədir? Gördüklərimiz bu suallarımızı cavablandırır. Biz çəkib göstərdik. Tədbir görmək də rayon rəhbərliyinin işidir. Lerik rayonunda bundan başqa baş verənlərlə bağlı əməkdaşlarımızın lentə aldığı kadrları növbəti reportajlarımızda izləyə biləcəksiniz. Qarşı tərəf mövqeyini bildirə bilər. Maqsud Cəbiyev, Nuran Andronova, Ümid TV.